Onlar özlər üçün anadan olmayıblar. Bəlkə bütün xalqa və hətta ümum insaniyyətə xeyir gətirmək və tərəqqisinə səbəb olmaq üçün yaranıblar. Bu cürə adamlar nəinki sağlığında, öləndən sonra da cəmaata mənfəət veriblər. Üzeyir Hacıbəyli, Həqiqət qəzeti, 1910-cu il, 14 aprel, 82 saylı buraxılış. Hər kəsə salam. Bizdən demək komandası 18 sentyabr Milli Musiqi Günü ilə əlaqədar düşündü ki, məhz elə day bəstəkar Üzeyir Hacıbəyev haqqında bir video hazırlamaq daha məqsəd uyğundur. Bugün Üzeyir Hacıbəyevin həyatından qısaca maraqlı məlumatlara toxunmağa çalışacağıq. Hazırıqsa, gəlin başlayaq. 18 sentyabr 1885-ci ildə Əbdülhüseyn Hacıbəyov və Şirinbəyim Əliverdibəyova ailəsində doğulan Üzeyir Hacıbəyov, ailədəki üç qardaş, iki bacısından fərqli olaraq Şuşada yox da, Acəbəddə dünyaya gəlib. Bu istisnanın öz tarixçəsi var. Belə ki, həmin dönəm Üzeyir bəyin atası Əbdülhüseyn, Xurşidbanu Natəvanın şəxsi mirzəsi olmaqla yanaşı, həm də xan qızının Ağcabəddə olan təsərrüfatına rəhbərliyə edirdi. Ona görə də ilin çox hissəsini orada keçirirdi. Üzeyirin doğulmasına bir müddət qalmış, Şirinbəyim xanım Ağcabədiyə gedib yoldaşına baş çəkmək, sonra yenidən Şuşaya qayıtmaq qərarına gəlir. Ancaq bacılarına baş çəkmək üçün yolunu əvvəlcə Ağdamdan salan Şirinbəyim xanımı bacıları tez buraxmaq istəmir və 8 bacı hərəsi bir az öz evində qonaq saxlayır. Ağcabədiyə gedəndə isə artıq gec olur, Şuşaya qayıda bilmir. Ona görə də gələcəyin dahisi olacaq bu oğlanı elə Ağcabəddə dünyaya gətirir. Bir aydan sonra isə dəvənin üstündə kəcavə düzəldib, Şirin xanımı Üzeyirlə birgə Azərbaycan mədəniyyətin beşiyi olan Şuşaya gətirirlər. Valideynləri Ağcabədən Şuşaya köçdükdən sonra Üzeyir ilk təhsilini buradakı iki sinifli Rus-Türk məktəbində alır. Onun ilk müəllimi isə Azərbaycan musiqisinin gözəl bilicisi, dayısı Ağalar bəy Əliverdibəyov olur. Qeyd edək ki, Ağalar bəy Əliverdibəyov həm də Şövkət Ələkbərovanın ilk musiqi müəllimi olmuşdur. 1896-cı ildə Üzeyir özünün böyük qardaşı Zülfüqar və əmsi Hacıbəy Hacıbəyli ilə birlikdə şairə Xurşidbanu Natəvanla görüşür. Bu görüş haqda Natəvan arxivində saxlanılan sənəd xəbər verir. Bu sənədi Zülfüqar Hacıbəyli yazmış, Üzeyir Hacıbəyli isə onun doğruluğunu təsdiq etmişdir. Zülfüqar Hacıbəyli bu sənəddə belə yazır: "Keçmişdə verdiyim qeydə əlavə olaraq təsdiq edirəm ki, 1896-cı ildə qardaşım Üzeyir Hacıbəyli ilə bərabər Qori şəhərinin müəllimlər məktəbinə imtihan vermək üçün Tiblis şəhərinə yola düşərkən əmim Hacıbəy Hacıbəylinin vasitəsi və müşahidi ilə o vaxt xan qızı Xurşidbanu bəyimin, yəni Natəvanın yanına gəldik ki, bizə xeyir dua versin." Natəvanın arxivi, Azərbaycan Milli Elmlər Akademiyasının Əlyazmalar Fondu. Lakin Üzeyir Qori seminariyasına həmin il yox, 3 ildən sonra, artıq Natəvanın ölümündən sonra 1899-cu ildə daxil olur. O, burada Avropa musiqi klassiklərinin əsərlərini mənimsəyir, skripka və baritonda çalmağı öyrənir, xalq mahnı nümunələrini nota köçürürdü. Qori seminariyasında Üzeyir Hacıbəyov gələcəkdə Azərbaycan opera musiqisində öz sözünü deyəcək Müslüm Maqamayev ilə tanış olur və onların seminariya illərindən başlanan dostluqları sonralar Terequlovlar ailəsi vasitəsilə həm də qohumluğa çevrilir. Belə ki, Üzeyir Hacıbəyov Məleykə xanım, Müslüm Maqamayev isə Badi Gülcəmal xanım Terequlova ilə evlənir. 1918-ci ildə ermənilərin Azərbaycanda törətdiyi Mart soyqırımı zamanı erməni daşınaqları Üzeyir bəyin evini gülləbaran edirlər. O zamanlar Üzeyir bəy artıq kifayət qədər tanınırdı və ermənilərin
bəstəkarı görməyə gözü olmadığından onu öldürmək istəyirdilər. Şərqin ilk operasını yazan bəstəkara qısqanclıqla yanaşan daşnaqlar evin divarlarını, damını güllə yağışına tuturlar. Ancaq xoşbəxtlikdən bu istəklərini həyata keçirə bilmirlər. Ölüm bəstəkardan uzaq düşür. Hadisələr baş verməmişdən əvvəl Nərman Nərmanov bəstəkarı yanına çağırır və ona teatr truppası ilə birgə İrana qastrol səfərinə getməyi tapşırır. Əvvəl Üzeyir bəy razılaşmır. Mən Azərbaycanı qoyub heç yerə getməyəcəm, deyir. Ancaq Nərmanovun təkidindən, siz bizə gələcəkdə lazımsız sözündən sonra Üzeyir və Zülfüqar Hacıbəyev qardaşlarının teatr truppası İrana yola düşür. Onlar bir neçə ay İranda qalır, müxtəlif şəhərlərdə tamaşalar göstərirlər. Oktyabrda isə vətənə qayıdırlar. Beləcə, Nərman Nərmanov dolayı yolla Üzeyir bəyi ölümdən xilas edir. Sovet hakimiyyətinin ilk illərində Üzeyir Hacıbəyovun adı tez-tez xalq düşmənləri sırasında səslənməyə başlayır. 1920-ci ildə bəstəkarı güllələmək istəyirlər. Bu təhlükə sırf təsadüf nəticəsində sovuşur. Belə ki, Üzeyir Hacıbəyovun qayını Hənəfi Telequlov əqidəcə qatı kommunist idi. O, Təhlükəsizlik İdarəsi Şöbə Müdürlərinin birinin masasının üstündə təsadüfən haqqında güllələnmə hökmü çıxarılan 59 nəfərin siyahısında Üzeyir Hacıbəyovun da adını görür. Başılovlu Nəriman Nərmanovun yanına gedərək vəziyyəti danışır. Nəriman Nərmanov müvafiq orqanlardan həmin siyahını tələb edir və onları tələm tələsik qərar çıxarmaqda günahlandıran Nərmanov bu siyahını cırıb atır və beləliklə o, Üzeyir bəyi ikinci dəfə ölümdən xilas edir. 1937-ci ilin qanlı repressiyaları da Üzeyir bəydən yan keçir. Buna səbəb, Stalin və Mircəfər Bağırovun Üzeyir bəyə yaxşı münasibət bəsləməsi olur. Ümumiyyətlə, Stalin Üzeyir bəyin həm özünə, həm də yaradıcılığına böyük hörmət bəsləyib. Onun əsərləri ilə yaxından tanış olub. Hətta Arşın Malalan operettasını dəfələrlə izləyib. 1938-ci ildə Moskvada keçirilən Azərbaycan Mədəniyyəti 10 günlüyündə Arşın Malalan və Koroğlu operasının proqrama salınması da məhz Stalinin göstərişinə əsasən olub. Özü də Koroğlu operası 10 günlük ərzində düz 3 dəfə nümayiş etdirilib. Baxmayaraq ki, bir tamaşa 2 dəfədən artıq göstərilə bilməzmiş. Hətta tamaşaların ikisində Stalin özü də iştirak edir və Koroğlunu ən gözəl Sovet operası adlandırır. Heç təsadüfü deyil ki, 10 günlükdən sonra Sovet bəstəkarları arasında ilk dəfə Üzeyir Hacıbəyliyə SSR xalq artisti adı verilir, Lenin ordeni alır. 1941-ci ildə isə Koroğlu operası Stalin mükafatına layiq görülür. Çox böyük müvəffəqiyyətlə baş tutan bu dekadadan sonra Stalin Kremldə Azərbaycan nümayəndə heyətinə ziyafət verir. Ziyafət zamanı Stalin bir təklif irəli sürür ki, xalq çalğı alətlərində ifaçıların ümumittifak müsabiqəsi keçirilsin və ora Üzeyir bəy rəhbərliyə etsin. Üzeyir bəy təklifi qəbul edir, amma hardan biləydi ki, o bu qərar ilə öz həyatını qısaldır. 1939-cu ildə elə həmin müsabiqə zamanı Üzeyir Hacıbəyov şəkər xəstəliyinə tutulur. Uzun illər Üzeyir Hacıbəyovun şəxsi katibi işləyən yaxın qohumu Ramazan Xəlilovun dediyinə görə bəstəkar bu xəstəliyi bədnam qonşularımızın ucbatından tutur. Belə ki, müsabiqə zamanı bəstəkar bərk əsəbləşir, təbiətcə sakit insan olan Üzeyir bəy uzun müddət sakitləşə bilmir. Azərbaycanı təmsil edən ifaçılar arasında ermənilərin olmasına baxmayaraq, Bakı erməniləri Moskovaya məktub yazır və bildirirlər ki, Üzeyir Hacıbəyov millətçilik edərək qeyri-millətlərin müsabiqədə iştirakına əngəllər törədir. 30-cu illər üçün isə bu ittiham ən ağır ittiham idi. Molotov onu ünvanlanan ərziyə dərkənar qoyaraq bəstəkara göndərir. Özünüz həll edin. Başdan ayağa böhtan olan bu ərizə bəstəkarın əsəblərinə ciddi təsir göstərir və o, şəkər xəstəliyinə tutulur. Xəstəliyi özünə deyilməsə də,
müalicəsi başlayır və pəhriz tutulması tələb olunur. Pəhrizinə riayət olunsa da, səhhətinə ciddi nəzarət edilsə də, xəstəlik yenə də özünü göstərməyə başlayır və 1947-ci ildə Üzeyir bəyin vəziyyəti yenidən ağırlaşır. O dərhal DEÇ komissiyada xəstəxanaya yerləşdirilsə də, Üzeyir bəyi Asipyan soyadlı bir erməni həkim müalicə etməyə başlayır. O isə bilərəkdən bəstəkara əks müalicə tətbiq edir. Həmin həkim Üzeyir bəyə çox kəskin pəhriz yazır. Eyni zamanda insulin iynəsi də vurur. Ramazan Xəlilov isə bu xəstəliklə bağlı məqalələrdə oxumuşdu ki, insulin iynəsi vurulanda pəhriz saxlanılmamalıdır. Ancaq erməni həkim hər ikisini tətbiq edir və bu, əks müalicə nəticəsində Üzeyir bəy bir ayda tam 18 kilogram ağırlayır. Bu isə ürəyinə təsir göstərir və ürək tutmaları başlayır. Vəziyyətinin çox ağırlaşdığını, kəskinləşdiyini görəndə Üzeyir bəyi Stalinin göstərişi ilə Moskvaya, Kreml xəstəxanasına göndərirlər. Oranın da həkimləri müayinə zamanı Bakıda düzgün müalicə aparılmadığını təsdiqləyirlər. Hətta deyirlər ki, artıq gecdir, Bakıya çatdıra bilməyəcəksiniz. Sonra başqa həkim tapırlar və o da müalicənin düzgün aparılmadığını deyir. Amma onu da əlavə edir ki, əlinizi üzməyin. Elə dərmanlarla müalicə edəcəm ki, nəinki Bakıya aparacaqsınız. Hətta 3 ayda yaşayacaq. Mərdəkanda hökumət bağında o həkimin yazdığı müalicə tətbiq olunmağa başlayır. Mircəfər Bağırov şəxsən özünün Səhiyyə Nazirliyinə verdiyi göstərişə əsasən konsilium keçirilir ki, Üzeyir bəyə ciddi nəzarət olunsun. Lakin o, 1948-ci ilin noyabrın 23-də gecə saat 2-də 63 yaşında vəfat edir. Belə dostlar, bir videomuzun daha sonuna gəldik. Biz bugün himnimizin bəstəkarı Dahi Üzeyir Hacıbəyovun həyatı haqqında məlumat verməyə çalışdıq. Ümid edirik ki, bəyəndiniz. Bizə kanala abunə olub, bizi bəyənib, paylaşmaqla dəstək ola bilərsiniz. Bizdən demək, növbəti videoda görüşənə dək.